kanalımıza müraciət edən Cəlilabad rayon sakini Habil Ələsgərov ona qarşı olan hədə-qorxular səbəbiylə Bakıya qaçıb. O, abituriyent olduğunu və gələcəyin hərbçisi olmaq istədiyini bildirir. Lakin Cəlilabad rayon təhsil şöbəsi müdürü Qərənfil Əhmədovanın buna icazə vermədiyini iddia edir. Vətəndaş qeyd edir ki, onun qarşısını kəsir, təhqir edir, hədə-qorxu gəlirlər. Və bütün bunlara səbəb olan şəxs də o və ailəsi ilə şəxsi ədavəti olan Cəlilabad rayonu Göytəpə şəhər 2 nömrəli məktəb direktoru dayısı Musa Məmmədovdur. Daha ətraflı video reportajda. Ələsgərov Habil Qabiloğlu, Cəlilabad rayonu Uzuntəpə kənd 1 nömrəli orta məktəbin şagirdiyəm. Hal-hazırda abituriyentəm, ali məktəbə hazırlaşırdım. Bakıya daha doğrusu gəlmişəm, yox qaçmışam Cəlilabad rayonundan. Hədələnmə, sonra döyüləndən sonra Bakıya gəlmək qərarı aldım. Çünki mənim problemim təhsilimlə bağlıdır, öz gələcəyimlə bağlıdır. Mən əsgər zabit olmaq istəyirdim. Dövlət Sərhəd Xidməti Akademiyasına sənəd verdim. Və təəssüflər olsun ki, Cəlilabad rayon təhsil şöbəsinin müdürəsi Qərənfil Əhmədova buna icazə vermədi və onun köməkçiləri ona tapşırıq verən Məmmədov Musadır. Digər köməkçisi isə Cəlilabad rayon icra hakimiyyəsinin müdürəsi Elnara Həsənovadır. Onlar üçün mənim qarşımı kəsdilər. Qərənfil Əhmədovanın yoldaşı xulqanlıq edərək məni ölümlə hədələdi. 3-4 nəfər yığışıb məni qorxuzdular. Mənə dedilər ki, qətiyyən Qərənfil Əhmədova haqqında şikayət edə bilməzsənsən, səni döyərik, söyərik. Həyat yoldaşı dəfələrlə məhkum olmuş bir xulqandır. Küçə insanı, küçə adamdır. Digərlərini tanımırdım, əsas onu tanıdım. Bəs bununla bağlı Cəlilabad rayon polis şöbəsinə müraciət elədinmi? Dəfələrlə. Atam özü müraciət elədi, mən müraciət elədim. Amma ki, bizim müraciətimizə baxan olmadı. Başqa problem mən uşaqlıqdan arzum, həvəsim olub ki, hərbi üniformasını geyinmək, əsgər zabiti olmaq istəyirdim. Buradan Cənab Ali Başkomandana səslənirəm, mənə bu haqda köməkliyə etsin. Çünki mən əsgər zabiti olmaq istəyirəm, gələcəyim Polad Həkimov olmaq istəyirəm, şəhidlərimizdən biri olmaq istəyirəm və yaxud hər nəysə bir əsgər zabiti olmaq istəyirəm. Mənim qarşımı kəsirlər, mənə imkan vermirlər bunu. Məni qətiyyən çəkindirirlər bu yoldan. Mənə deyirlər ki, sənin gələcəyin yoxdur, səni biz bu yoldan çəkindiririk, qoymayacaq. Qərənfil Əhmədova başda olmaq şərti ilə ona təhsil şöbəsinin müdürəsi? Bəli, təhsil şöbəsinin müdürəsi Cəlilabad rayonunun. Bunu təşkil edən bu söhbətin başçısı Musa Məmmədovdur. Məni çox qorxuzur. Hər gün, son 10 gündə 3-4 dəfə mənim yolumu kəsdi, məni hədələdi. Musa kimdir? Musa Məmmədov Cəlilabad rayonunun Göytəpə şəhər 2 nömrəli məktəb direktorudur. Bildiyim qədər də sizin dayımdır, bəli, qohumundur. Bu söhbətin başçılıq edən odur, Musa Məmmədovdur. Şəxsi ədavətlər? Bəli, şəxsi qərəzli olanda olarkən də atamla da problem var. Atamı bir dəfə tutdurdu səbəbsiz yerə. Bəs mənə də deyir ki, səni tutduracam, mən də bilmirəm ki, mənim günahım nədir, nə edməliyəm. Bu sualda verəndə ki, deyir ki, sən axıra gedə bilməyəcəksən, sənin qarşıvı kəsəcəm, sənə imkan verməyəcəm. Səbəb də ki, bilinmirməyəm. Papam da ki, atam da yaxın durmaq istəyəndə onu da qorxuzurlar. Dəfələrlə də onu da təhqir eləyiblər, sonra tutdurublar, məhkum eləyiblər, dustaqçılıq həyatına məruz qoyublar, belə deyim. Bax, bildiyim qədər sənə sənət lazımdır, sənədi də vermirlər. Bəli, Qərənfil Əhmədova vermədi. Ona tapşırıq verən Məmmədov Musadır. Mən Azərbaycan Respublikasının Dövlət Sərhəd Xidməti Akademiyasına sənəd qəbulu başlayarkən mən də yaxınlaşdım, sənədimi ora verdim. Martın 20-sinə qədər sənəd qəbulu idi. Mən də çox həvəsləndim, çox atama xahiş elədim ki, mənə bu işlə bağlı köməkliyə etsin. Atam da yaxın duranda söhbət aydınlaşdı ki, Məmmədov Musa Qərənfil Əhmədovaya küllü miqdarda pul, vəsait verib ki, məni bu yoldan çəkindirsin, mənim gələcəyimi məhv etsin deyə. Qərənfil Əhmədovanın da yoldaşı məni dəfələrlə çəkib deyir ki, yolumdan çəkib deyir ki, sən Qərənfil Əhmədovadan, Musa Məmmədovdan, Elnara Həsənovadan şikayət verə bilmərsən. Əgər sən şikayət versən, məni ölümlə hədərləyirlər.
təhqir edirlər. Mənə deyir ki, biz heç kəsdən qorxmuruq. Əgər sən bir dəfə də şikayət versən, bizim başımız ağrısa, bizə hər hansı bir yerdən çağırsalar, sən həyatda qalmayacaqsan, atanı tutduracaq, ölümlə hədələyirlə öldürəcək, belə qorxudurlar məni. Ona görə də Cəlilabad rayonundan mən oranı tərk eləmişəm, bir də qayıtmaq fikrim yoxdur. Çünki qorxuram, qaçıb gəlmişəm Bakıya. Buradan köməkli istəyirəm, cənab Ali Baş Komandandan, Xarici İşlər Nazirliyindən. Çoxlu köməkli istəyirəm ki, xahiş edirəm ki, mənə bu işlə bağlı köməkli etsinlər. Mən gələcəkdə əsgər zabit olmaq istəyirəm. Mən Daxili İşlər Nazirli Vilayət Eyvazovdan köməkli istəyirəm. Xahiş edirəm ki, mənə bu işlə bağlı köməkli etsin. Mənim qarşımı kəsən insanları bu barədə bir tədbir görsün. Bax, indi harada qalacaqsan? Bakıya gəlmişsən? Bilmirəm. Heç kim, atam da köməkli etmir, çünki qorxur. Səbəbsiz yerə onu da başını ağrıdırlar, dəfələrlə onu da təhqir eləyiblər, yolundan çəkindiriblər. Mən haradasa 10 gün bundan əvvəl təhsil şöbəsinə yaxınlaşdım. Bu işlə bağlı yenə də müraciət etdim. Baxmayaraq ki, dəfələrlə müraciət etmişdim. Sonra Qərənfil Əhmədovan həyat yoldaşı mənə yaxınlaşıb, məni bir kənara çəkib, məni qorxuzdu. Sonra isə 3-4 nəfər əlavə olaraq adam gəldi, məni qorxuzdular, hədələdilər. Ölümlə hədələdilər. Mən də qorxub yenə çəkindim. 10 gün içərisində 3-4 dəfə də Musa Məmmədov mənim yolumdan çəkib, hədələdi, döydü, söydü. Dedi ki, sən heç yerə getmə, heç kimə heç nə demə. Mən heç kimlə qorxmuram. Sənin bu müraciətinə heç kim baxmayacaq. Bax, atana dedim mi bunları? Atan qohum əqrəbə. Hamısını bəli demişəm, amma heç kimin gücü çatmır onlara. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.